Deyir həkimin əli təmiz olsun gərək. Bu təkcə həkimlərə aid deyil. Bu dövrdə hər birimizə aiddir. Əllərimiz gərək təmiz olsun. Dezinfeksiya vasitələrindən istifadə edirik. Maskanı taxırıq, məsafə saxlayırıq. Canımız da olur sağlam. Və sağlamlığımızı təkcə bu dövrdə deyil, hər zaman qorumalıyıq və hər zaman da öz qeydimizə qalmalıyıq. Bir sözlə, aqibətimizin hər zaman xeyirli olması üçün qidamızı da, ətraf mühitimizi də və aldığımız nəfəsi də sağlam etməliyik. Bunları necə etmək olar? Hər birimiz bunları ayrı-ayrılıqda çox gözəl bilirik. Yetər ki, bunlara əməl edək. Hər vaxtınız xeyir olsun, dəyərli dostlar, əziz izləyicilər. Anamın yeməyindən yoxdur izləyirsiniz. Teleməkanın ən baxımlı, sevilən, mətbəx verilişi olan Anamın yeməyindən yoxdur. Bugün də sizin üçün fərqli təamlar hazırlayaraq onları sizin üçün təqdim edəcək. Hələ qonağımız da olacaq. Bugün söhbətimiz sazlı, sözlü olmalıdır və sual cavabımız da olacaq. Sualların əsasında mən sizə hədiyə də verəcəm. Cavablarınızın əsasında daha doğrusu. Cavablarınız əsasında mən sizə hədiyələr də verəcəm. Odur ki, diqqətlə bizi izləyin, izləməyə davam edin. 404-31-10. Bu bizim əlaqə nömrəmizdir. İstədiyiniz zaman, veriş ərəfəsində, istədiyiniz zaman zəng edə bilərsiniz, fikirlərinizi bölüşə bilərsiniz, mənim sualım olanda sualımı cavablandıra bilərsiniz, mövzumuz ətrafında öz şəxsi fikirlərinizi də bildirə bilərsiniz, tövsiyələriniz də ola bilər, iradlarınız varsa iradlarınız da ola bilər, normal bir şeydir, mən hər zaman bunu normal qəbul etmişəm və bugün nələr hazırlayıram sizin üçün? Deməli, çox qədim deməzdim, amma bizim o qədimi ağız dadımıza uyğun bir ləzzətdir də bu. Bu, biraz fərqli ləzzətdir. Ədviyyatı sevməsəm də, amma ədviyyatı sevənlər var. Elə ədviyyatı sevənlərin ən özəl, ən ləzzətli yeməklərindən biridir bu. Buna məzə də deyirlər, buna qəlyanaltı da deyirlər, açar yemək də deyirlər, xüsusi bir soyuq isti qəlyanaltı kimi də verirlər masalara, qara çörəyin üstündə də verirlər, bunu ikra əvəzi də təqdim edirlər. Yəni, bunun bir çox təqdimat üsulları var. İndi mən onu desəm, biləcəksiniz ki, hər bir bölgə onu fərqli-fərqli təqdim edir. Məsələn, Şəki-Zaqatala bölgələrində ona nar əlavə eləyirlər, ona turşu əlavə eləyirlər, onu biraz daha turşməz eləyirlər, albalı əlavə eləyirlər, döyülmüş alma əlavə eləyirlər, qoz döyülmüşündən istifadə eləyirlər. Yəni, fərqli bir ləzzət qatırlar. Cənub bölgəsində bunun dadı tamam fərqli olur. Buna kimisi bir alıcı şor əlavə eləyir, kimisi süzmə əlavə eləyir, kimisi qaymaqla onu hazırlayır, kimisi yalnız və yalnız badımcandan istifadə eləyərək sarımsaq badımcan qarışdırır. Bir balıcı da cəhfəri zoğundan istifadə eləyir, zoğundan, onun yarpaqlarından yox. Çünki zoğunda turşuluq daha çox olur. Şam kebabı var ki, bunu hazırlayanlar bilirlər və canıb bölgəsi çox gözə bilir. Bu yaxınlarda da mən hazırlamışdım burada. Şam kebabını hazırlayanda onun zoğundan istifadə edirsən, o yarpaqsız hissələrinə, o belə turşməzə olur, qəşəyində ləzzət gətirir yeməyə. Zirinc də əlavə eləyirlər ona, sumaq da əlavə eləyirlər. Əl qədəs söhbəti burada yarım çox kəsirəm və keçirəm yeməyimə. Nə yeməkdir bu? Acılı əzmə deyirlər. Ədvalı əzmədə deyirlər, acılı əzmədə deyirlər. Bunu necə hazırlayırlar? Deməli, biberdir, badımcandır. Bunu həyətdə manqalda qəşən közləmişəm. Közləyəndən sonra da onu xırda-xırda doğramışam. Biberlə badımcan hazırdır. Pomidor, bunu pörtləmə pomidordan istifadə edirəm. Niyə görə pörtləmə pomidordan istifadə edirəm? Badımcandır, biberdir, bunları ayrıca bağlı şəkildə hər bir evdə xanımlar yayda hazırlayanda qışı saxlayırlar. Amma indi qışda da pomidor, badımcan, biber hamısı rahatlıqla tapmaq olar deyəndə çox adam onu artıq ona eləmir. Amma pörtləmiş pomidor nə eləyəndə? Bu daha dadlı olur, daha ləzzətli olur. Öz suyunda onu pörtləmə eləyəndə daha ləzzətli olur. Deməli, bu pörtləmə pomidor, toyuq filesini xırda-xırda doğrayacağım. Doğranmış toyuq filesini yağda bir bağlaca qısardıb, üzərində pomidorları əlavə edəcəm. Və pomidorların şirəsi tam çəkilənə qədər, bir sözlə, salça formasına gələnə qədər onu qəşən qaynadacam, qəşən bişirəcəm. Sonra bişirdikdən sonra, hazır olduqdan sonra onun üzərinə əlavə edəcəm ayrıca bişmiş və közlənmiş badımcanı, biberi. Sonra qarışıq göyərtlər. Qarışıq göyərtlər deyəndə burada mən nanədən, turşəngdən, kəvərdən, bir də cəhvərdən istifadə eləmişəm. Yəni, 4 göyərti qarışığından istifadə eləmişəm. Sarımsaq əlavə edəcəm ora, limon şirəsi əlavə edəcəm. Bir də ki, ədviyyatlar. Deməli, burada hansı ədviyyatlar var?
Burada cirə var, raziyana var. Raziyana ilə cirəni yarı-yarı götürmüşəm. Yarım qaşıq raziyana, yarım qaşıq cirə. Sonra sumağı götürmüşəm, bir çay qaşığı. Pul biberlə qırmızı istiyot, paprikanı. Qarışıq istifadə etmişəm burada. Bir də ki, burada şüyüd qurusu var. Daha sonra qarışıq ədviyyatlardan istifadə etmişəm. Sarı kök var burada. Bir sözlə, bu artıq sizin zövqünüzə uyğundur. Yəni, ədviyyat seçimi elədir ki, həm zövqə uyğundur, həm də hər bir yeməyin özünə məxsus və özünə uyğunlaşan bir ədviyyatı var. Yetər ki, o ədviyyatı tam olaraq qidaya uyğunlaşdırasam. Mən bu sual cavabı çox zaman etmişəm sizinlə. Və bu sualımı da vermişəm. Mən əminəm ki, tez də cavab gələcək buna. Və hər kəs də bu sualın cavabını çox gözəl bilir. Bunu dəfələrlə özüm də demişəm. Ədviyyatlardan söhbət düşdü deyənə indi deyirəm onu. Elə bir ədviyyat var ki, onun dadı yoxdur. Dadsız ədviyyatdır. Dadı olmayan ədviyyat hansıdır? Zəng edin 404-3110 əlaqə nömrəmizdir. Zəng edin, sualımıza cavab verin. Mən də sizə hədiyələr verim. Dostumuzdan qəşəng bir bağlama sizin üçün dezinfeksiya vasitələri verim. Odur ki, hədiyəni əldə etmək istəyirsinizsə, zəng edin və 404-3110 əlaqə nömrəmizdə cavabı səsləndirin. Dostlarımız demişkən, elə sponsorlarımızdan məlumatları çatdırmaq istəyirəm. Verilişimizin xüsusi sponsoru Contact Home-dur. Yeni il hədiyələr gətirir. Hədiyələr isə sevindirir, elə Contact Home kimi. Yeni ilə xüsusi olaraq bu dəfə Contact Azdan seçilmiş məhsulları endirimlə əldə edə bilərsiniz. 14 dekabrdan 18 yanvara dək Contact Azda istənilən növ məhsulu onlayn sifariş edib endirimlə ala bilərsiniz. 109 cm Smart TV dəstəkli LG televizora 1000 manata yox, 699 manat 99 qəpiyə, 48 megapiksel dörtlü kameraya malik Xiaomi Redmi Note 9 isə 500 manata deyil, 429 manat 99 qəpiyə. Və bunun kimi digər məhsullarımız da var. Həm də məhsulları qeyd olunan tarixlərdə onlayn sifariş edərək taksit kartı ilə də aylara bölərək əldə edə bilərsiniz. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da Contact Az saytına daxil olun. Desil. Bu pandemiya dövründə 3 əsas məsələni unutmuruq. Maska, məsafə və desil. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları məhv edir. Tərkibi yüksək keyfiyyətli 72% etil spirtindən və antiseptik dezinfektan maddələrdən ibarətdir. Bundan əlavə maddənin tərkibində parfüm və qlisirin də var. Qlisirin əllərin qurumasının qarşısını alır, yumşaq saxlayır, parfüm isə spirtin kəskin iyini azaldır. Bütün aptek və marketlərdən əldə edə bilərsiniz. Artex-ə təşəkkürlər. Artex Plaster oynaqlarda osteoxondroz, artrit, radikulit kimi problemlərdə çox effektiv təsirə malikdir. Digərlərindən tam fərqlənən Artex Plaster özündə 3 növ infraqırmızı, elektromaqnit və isidici fizioterapevtik müalicə növlərini cəmləyir. Bu yeniliyin üstünlüyü tək müvəqqəti ağrı kəsici yox, həmçinin müalicəvi təsirə malik olmasıdır. 12 saat fasiləsiz ağrı kəsici və iltihab əleyhinə təsir göstərir. Artex-i bütün apteklərdən əldə edə bilərsiniz. Saçların tökülməsi və yağlanması bugün ən aktual problemlərdən biridir. Əksər hallarda bu problemi törədən baş dərisində piy vəzlərinin iltihabıdır. Məhz bu iltihabı aradan qaldırmaq üçün bionaftan sabun və şampunları yaradılmışdır. Adi şampunlardan fərqli olaraq hər yumada sadəcə 2-3 dəqiqə saçda saxlanmalıdır. Bionaftanı da apteklərdən soruşun. Üzdə olan səpki və sanaqlar estetik və psixoloji gərginlik yaradır. Sanaqları sıxmaq onların yayılmasına, çapıqların əmələ gəlməsinə səbəb olur. Bu problemin həlli üçün onu birində olan Temzogel xüsusi olaraq yaradılmışdır. İnqilabi kəşf sayılan kosmperin aktiv komponentlərin daha dərinə nüfuz edərək sanaqların yaranma səbəbinə kompleks təsirini təmin edir. Temzogeli apteklərdən soruşun, bütün apteklərdə də satışda var. Təşəkkürlər bütün dostlarımıza. Və keçirik yeməyimizə. Hansından başlayayım? Hər halda bulqurdan, plovdan başlayaram. Çünki bunun hazırlanması və bir müddət onun vaxt aparması və verilişin sonuna qədər də mən istəyirəm ki, o tam olaraq dəmlənmiş formada hazır olsun. Deməyin yenə plov. Biz plov dediyimiz zaman yalnız və yalnız uzun düydən hazırlanmış plovu nəzərdə tuturuq. Amma yox. Plov bulqurdan da olur. Plov dənli bitkilərin bir çox növlərindən olur və düyülərin, nə qədər düyü növləri var, o düyü növlərindən istifadə edərək plovları hazırlaya bilərsiniz. Və bizim ən çox istifadə etdiyimiz məşhur bir ətirli düyü növ var ki, yalnız ondan çox zaman istifadə edirik. Amma düyü növləri çoxdur və hər birinin də özəlliyi özünə məxsusdur. Məsələn, özbək plovunu hazırlayarkən özbək plovunun xüsusi bir düyüsü var ki, o düydən
Düğü deyəndə ki, hansısa bir firmanın düğüsü deyil o. Düğünün sortudur, düğünün adı elədir. Növünün adıdır. Və bu devzira düğüləri var. Yumru düğüyə oxşayır. Həm də uzun düğüyə oxşayır. Yəni yumru ilə uzun düğünün ortasında olan bir düğüdür. Biraz fərqlidir. Məhz onu ilə özbək pulova hazırlayanda özbək pulova daha qəşəng olur. Özdə ki, özbək pulovunu hazırlayanda görürsən çox adam içərisindən su dökür bişməsi üçün. Xeyr. Özbək pulovunu hazırlayanda ümumiyyətlə əlavə olaraq ona su tökmürsən. Oradakı məhsulların şirəsi ilə və düyünün islahda qaldığı suyu ilə bir yerdə o qəşəng dəm almalıdır. Mən universitet illərində mənim tələbə dostlarımı tələbə yoldaşlarımın, qrup yoldaşlarımın 80%-i bakalavr filəsində olarkən 80%-i onlar özbəklər idi və biz orada dəfələrlə pulovları hazırlamışıq. Biz özbək pulovu deyərkən yalnız bir növü köklə olanı gözümüzün qabağına gəlirsə, amma özbək pulovları da çoxdur, növləri fərqli-fərqlidir və onların hazırlama qaydaları da dəyişir. Toyuğu xırda doğrayıb əlavə etdim qazanın içərisinə. Bunu bir bağlıca yağsız pörtlədirəm. Hər zaman bu qaydaya diqqət edin. Əti qovuranda, qızardanda, pulov üçün, ya nə üçün olur olsun. Onu bir bağlıca yağsız pörtlədin. Niyə görə? Onu da deyim. Yağsız pörtlədəndə onun üst qatında, içərisində onsuz da bişmir. Üst qatında bir qabıq əmələ gətirirsən ki, onun içərisindəki şirə kənarlaşmasın. Onun dadı özündən kənarlaşmasın. Ət özü də dadlı olsun. Bir vaxt oğu yiyəndə sanki belə bir qubqa kimi bir süngər kimi ağızda belə boş, heç bir dadı da hiss eləmirsən onunla. Bir də var, toyuğun öz şirəsini, öz dadını hiss edirsən. Toyuq seçimində, toyuq alarkən də bir çox nüanslar var ki, onları da hər zaman diqqət edin. Məsələn, bağlamalarda düzdür. İndi bu pandemiya dövründə də biz daha çox bağlı məhsullara üstünlük veririk. Amma, məsələn, kənd toyuqlarından, özünüz bildiyiniz adamlardan, çünki kənd toyuqlarının hamısını da məsləhət bilməm. Demirəm ki, ancaq kənd toyuqundan istifadə edin. Niyə görə? Çünki orada da ona o dərman verirlər ki, ümumi bakteriyaya qarşı dərman adını deyə bilərəm, amma demirəm. Hansı dərman verirlər ki, bunu kənd adamları yaxşı bilirlər. Ki, bakteriyaya qarşı onda bir müqavimət yaratsın. Və o da bilinmir axı, indi durub bir-bir toyuqların hər birinə ayrı-ayrılıqda dərman vermirlər ki, bu sənindir, sən bunu yedin, sən keç, yəni bu o birisindir, yox. Qabağına qoyurlar, kimi o 2 dənə yiyir, 3 dənə yiyir, 4 dənə yiyir, yəni suyuna qatırlar və yaxud da onun çörəyinə əlavə edirlər. Yəni kim o çörəkdən çox yiyir, kim o yemdən çox yiyir, hansı o yemdən çox yiyir, bu artıq bir bağlıca nəzarətdən qaçır. Ona görə deyirəm ki, hansı kənd yerindəki tanıdığınız adamdır və özü xüsusilə nəzarətlə onu bəsləyir, nəzarətlə onlara qulluq edir və heç bir dərmandan istifadə etmədən təbii otlarına, təbii yemlərinə, bax onlardan toyuqları alsaz lap yaxşı olar. Qaldı ki, ət məhsullarına, ət məhsullarında da eyni qaydanı şamil edirəm. Əti də hər zaman, bu dədə-babadan bizə gəlmiş bir fikirdir ki, hər bir evin bir aldığı bir qəssab olardı. Hər bir evdən bir qəssab var ki, yəni yalnız əti o adamdan alırsan. Gedin bazara, hətta bazardadırsa da daim aldığın bir insan olur. Yəni məhsulları alarkən, məhsulları seçərkən hər zaman diqqət edin, diqqətli olun. Bugün mən qırmızı soğandan istifadə edirəm. Çünki son zamanlar ax soğanlar məni qane etmir. Ax soğanların çoxusu içərisi xarab olur və bu da böyük israfa səbəb olur deyənə. Məsələn, 10 soğanı soyursan ki, heç olmasa içindən bir dənəsini qəşən birinin salamat tapa biləsən. Ona görə də ən yaxşı qırmızı soğandan istifadə edirəm. Bunun da alanda diqqətli olun. Ola bilər də üstündə qara toz kimi varsa, bu deməli artıq onda bir göbələk xəstəliyidir. Əslində qorxulu deyil, amma almasaz daha yaxşı olar. Zəngimiz var. Alo? Alo? Elnur bəy? Əli, salam. Hər vaxtınız xeyir, xoş eşitdik sizi. Mən suala cavab vermək istəyirəm. Laf yaxşı, əlcə verirsiniz, buyurun. Darçındır. Darçındır? Yəni darçının dadı yoxdur ki? Bilmirəm, yəqin yoxdur. Siz bunu hardan bilirsiniz, hardan oxumusunuz? Bunu oxumamışam, yəni bildim də, yəni dedilər. Kim dedi?
Valideynim. Ha, o zaman valideynler hesabı yanlış demezler. Valideyniniz deyirse o zaman ona teşekkür edin ve istediğiniz zaman da SMS cihazını götürdükten sonra gelip götürebilirsiniz. Gelip hediyelerinizi götürebilirsiniz. Teşekkürler Enur Bey. Çok sağ olun. Beyli Darçın'dır. Darçın'ın her birimize göre ne kadar tünd dadı olmuş olsa bile onun elə də tünd dadı yoxdur. Onun dadı məhz ətinin tünd olduğuna görə gəlir. Yəni, sadə bir şey deyim, burnu tutaraq darçının da, dilinizin üstünə qoyun. Heç bir dad hiss eləməyəcəksiniz. Amma digər məhsullarda hiss edirsiniz. Məsələn, duzda, digər ədviyyatlarda hiss edirsiniz bunu. Yəni, desək ki, onsuz da qrip olanda heç bir məhsulun dadını hiss etmirik. Yox. Qismən də olsa hiss olunur bu dadlar. Amma ki, darçının ümumiyyətlə bu dad xüsusiyyəti olmadığına görə, onda yalnız yalnız ətri çox güclüdür. Ətrin güclü olmasından da onun dadı daha yüksək olur. Pomidorları bax belə xırdalayıram elə qaşığına. Pomidorun qabığı qalıb burada. Bunlar qəşəng doğranılmış şəkildə olur. Bu formada, yəni onu bir bıçaqla doğramağa da ehtiyac yoxdur. Əlavə etdik toyuğun üzərinə. Bunlar qəşəng-qəşəng qaynara düşsün, şirəsi çəkilsin, bir salça formasına gəlsin. Salça formasına gəldikdən sonra... Baho, mən neylədim? Aləm vurdum bir-birinə. Ağzım qarışdı söhbətə. Pomidorları səhv əlavə elədim. Əslində bu pomidor o biri yeməyin, əzmənin pomidoru idi. Eyb yoxdur, qoy olsun. Qoy olsun, onda əslində soğan olmalı deyildi, amma eyni tərkib hissə olduğuna görə toyuq da var orada, yağ da var, eyb yoxdur. Bunda soğan əlavə bir soğan da istifadə etmiş olduq burada. Eyb yoxdur, heç bir qorxusu yoxdur. Mən elə əzməni burada əzmənə hazırlayaram. Amma əslində burada nəzərdə tutmuşdum ki, plovu hazırlayayım. Hər bir şey, çünki deyə bilərsiniz ki, plovu da orada eləyə bilərik də. Yəni, burada nə qorxusu var ki? Bircə fərq ondadır ki, əgər mən plovu bunun içərisində dəmləsəm, plovun rəngi də tamam dəyişəcək. Onun dadı da tamam dəyişəcək. Çünki öz pörtlənmiş pomidorun şirəsi, pörtlənmiş pomidorun turşuluğu, çiğ pomidorun və heç bir istehmaldan keçməmiş pomidorun dadından tamam fərqlənir. Və tamam fərqləndiyinə görə də onun göstərdiyi effekt də başqadır. Ev yoxdur, indi bu plovu növbətdə hazırlayaram. Növbəti qarışımda hazırlayaram. İndi əsas odur ki, biber və biberlə birlikdə də biberin iç hissəsi var ki, bunu mənim tələbələrimə hər zaman ilk öyrətdiyim məhz bu olur. Məsələn, bir aşbazın, bir insanın aşbaz olması üçün onun keçməsi gərəkən müəyyən bir pillələr var ki, o pillələrdə hər zaman müəyyən dərsləri keçərək, bu dərslər təkcə, belə deyək, əyanı şəkildə deyil, həm də qiyabi şəkildə keçməlidir. Bax, hətta bizim redaktorumuzda veriliş, mən bunu kəsdiyim müddətində mənə bax, sual verir ki, ağa, bəs bunu niyə kəsirsən, niyə bunu götürürsən? Mən elə bax, söhbətimi buna gətirirdim ki, tələbələrə həmişə öyrətdiyim, ilk öyrətdiyim məhz tərəvəzlərin yuyulması birinci. Çünki tərəvəzin yuyulmasında da böyük bir şərt var. Onların saxlanmasında da böyük bir şərt var. Saxlanmasında hər zaman diqqət etməlisən. Məsələn, soğan heç bir tərəvəzin yanında olmamalıdır. Heç bir tərəvəzin yanında alma olmamalıdır. Yəni, bunlar əsas şərtlərdən biridir. Limon hər zaman tamam bambaşqa saxlanmalıdır. Limonu ümumiyyətlə soyuducuda düzdür, saxlayırıq, amma soyuducuda limon saxlamaq doğru deyil. Limon sərin yerdə, amma otaq hərarətində qalmalıdır. Limon soyuducuda qaldığı müddət ərzində öz ətrini, təravətini itirir. Əgər diqqət etsəz, çayda və yaxud da digər içkiləri hazırlayarkən biz limonu birbaşa doğrayıb oraya əlavə etmirik. İndi bəlkə də çoxunuz elə eləyirsiniz. Amma onu ya əlimizlə bir bağlıca, bax, belə yumuşaldaraq, çünki yumuşaltma mərhələsində həm də onu isidmiş oluruq və yaxud da ilıq suya qoyuruq. İlıq suya qoyanda onun ətri gözəlləşir, ətri daha da gəlmiş olur, ətirli olur və o çayı daha da ətirlidir. Qaldı ki, yuyulmalar, saxlanmalar öz qaydasında, öz yerində və bunların içərisini doğrayarkən belə ağ içəridə bir
perde olur. Aslında bu boyda perdenin olması normal değil, nazik bir perde olmalıdır. Bu perdeler organizm için, mide için çok zararlıdır. Bu hekimlerin işidir, ben ona çok girmek istemiyorum, diyetologların işlerdir. Ama məsləhət bilmirəm onları yemeye. Çünkü mədede az da olsa, hem de nəzərə alsaq ki, ben onu pomidorla bir yerde işlədirəm. Ve pomidor da bir bağlıca qıcırtma getirdiğini nəzərə alsaq, bu biber de onunla birlikte karışarak, qismən orada bir çatların əmələ gəlməsinə, ondan dərhal sonra isti çayın içilməsi, ondan dərhal sonra soyuq bir və yaxud otaq hərarətində olan hətta bir suyun içilməsi, həmin çatın daha da böyüməsi və tədricən orada bir yaranın İraq-İraq hər kəsdən yaranın əmələ gəlməsinə səbəb olur. Ona görə də gəlin hər zaman qidamızda bunlara diqqət edək. Yaxşı bəs harasa gedəndə, hansısa bir marketə gedən, marketdən hazır yemək alanda, bayırda hansısa bir fast food yerindən istifadə edərkən biz hardan bilək ki, orada biberin içərisinin ağını çıxardıblar yoxsa yox? Və elə insanlar da var, elə texnologlar da var, deyir ki, əşi onun heç bir fərqi yoxdur. Əsas odur ki, o isti emaldan keçir və onun bütün tərkib hissəsi ölür. Xeyr, o demək deyil, tərkib hissəsi ölmür. Və onunla hər zaman diqqət etmək mütləqdir. Bir də tərəvəzlərin müəyyən hissələrdə hal atmış və kiflənmiş hissələri olur ki, ondan da indi göbələk atmış, kiflənmiş hissələr olur, ondan da danışacağım. Əsas keçid alaqı yeməyə, çünki bunun artıq solusu çəkilmək üzrədir. Salça formasına gəlir, solusunun çəkilməsini hardan bilirik? İçərisində olan o xırda vulkanlar artıq böyük vulkanlara çevrilir. Və oradan kənarlara sıçrayışlar olur. Kənarlara sıçrayış olursa, qazanın kənarlarına və artıq sobanın da kənarlarına sıçrayış olursa, bu deməkdir ki, salça hazırdır. Yəni, onu artıq çox saxlamağa ehtiyac yoxdur. Və onun üzərinə əlavə edirəm közlənmiş biberləri. Közlənmiş biberi əlavə etdikdən sonra badımcanları da əlavə edirəm. Közlənmiş badımcandan da istifadə edirik. Və bunlar qəşən bir-biri ilə tam olaraq o solusu öz canlarına çəkirlər. Çünki ən azından mən badımcanı da, biberi də közlədiyim zaman onun suyunu qurutmuş olmuşam. Və ona yeni bir can, yeni bir şirə, yeni bir su gətirmək üçün, canını belə şirələndirmək üçün onun pomidor şirəsinə də ehtiyacı var. Və pomidorun salçası, hazırladığım həmin bu pomidorun salçası kifayətdir ki, o badımcanın və biberin canına hopsun. Daha sonra sobadan artıq bunu söndürürəm. Sobanın üzərindən götürmək lazımdır. Bir balaca zeytun yağından əlavə edirəm. Əslində bu dəsturda soğan yox idi. Yenə də təkrar edirəm ki, mən burada pomidorları çaşdırdım deyə. Canlı efirdir, hər bir şey ola bilər və nə isə olursa da bunu başqa sözlə fırlatmağa ehtiyac yoxdur. Necə varsa onu elə demək lazımdır. Çünki məndən sonra bunu siz izləyicilər də evdə hazırlayırsınız. Mən hər gün görürəm hazırladıqlarımı. Siz də hazırlayıb şəkillərini də mənə göndərirsiniz. Bu həqiqətən də zövq verir. Bunlar həqiqətən də mənə ləzzət edir. Sarımsaqları xırda doğradım. Sarımsağı da əlavə etdik. Yeri gəlmişkən sarımsaq... Sarımsaq yox. İki məhsul var ki. Alma və soğan. Bunları yeməmişdən qabaq, mütləq onları bax, masanın üstünə belə döymək lazımdır. Mütləq. Niyə görə? Tərkib hissəsinin aktivləşməsi və yenə də döymə nəticəsində orada bir isinmə əmələ gəlir. Əvvəllər atalar, babalar soğanı yəndə daha çox Hövsən soğandı onu eləyərdin. Ən gözəl soğan növü mənim üçün Hövsən soğandıdır. Masanın üstünə qoyub onu bir yumruqla əzəndən sonra nə qədər acı olursa olsun, onda bir şirinlik olurdu. O soğanda bir şirin dad olurdu, şirin ləzzət olurdu. Çünki o istilik nəticəsində onun acılığını öldürmüş olurdu. Rasim bəy zəng edib, alo. Salam usta. Əleyküm əsalam. Necəsiz Rasim bəy? Sağ ol, Allah razı olsun. Allah sizdən razı olsun. Usta, mənim sualım bundan ibarətdir ki, bu balıq konserv balığı var. Balıq konserv balığı? Hansı olur olsun da. Aha. İstənilən balı konserv var. Bunun insana faydası var. Yoxsa elə belə az qalmamaq üçün yeyilir. Aydındır. Təşəkkürlər zənginiz üçün. Çox sağ olun. Ümumiyyətlə, bütün növ konservalar orqanizm üçün zərərlidir.
Bütün növ konservalar. Fərqi yoxdur. Burada qarğdallar da ola bilər, yaşıl noxudlar da ola bilər, lobyalar da ola bilər, bütün növ paxlalılar da ola bilər, dənlilər də ola bilər. Yəni konserv olunmuş bütün məhsullar kanserogen maddə əmələ gətirmə xüsusiyyətlərinə məxsusdurlar. Ona görə də bunların hər birindən uzaqlaşsaz daha yaxşıdır. Amma bir məsələ var. Söhbət alınmalardan gedir. Ev şəraitində özünüz hazırlayırsınızsa, mən burada dəfələrlə hazırlamışam. Balıq konservini hazırlayıb göstərmişəm. O qəşəng balıq növlərindən istifadə eləyərək hazırlamışıq. Onun bir sosunu da hazırlamışıq. Yer kökü, dəfnə yarpağı, sarımsaq, dənə istiot, sonra limon budağının o nazik hissələrindən istifadə edir, limon qras deyirlər ona. Ondan istifadə etmişdim. O da çox gözəl, qəşəng bir dad gətirir ona, qəşəng bir ətir gətirir ona. Xüsusi ədviyyatlardan da istifadə edə bilərsiniz onun dadının dəyişdirilməsi üçün. Bunu özünüz evdə hazırlayırsınızsə və o konservasiyanı özünüz evdə edirsinizsə, bu gözəldir, bu əladır. Amma onda da özünüz də diqqətli olmalısınız. Çünki bir çox zəhərlənmə halları məhz evdə evdəki bağlamalardan irəli gəlir. Bir çox hallarda. O da niyə görə? Xanımlar, müəyyən texnoloji proseslər var ki, bu bizim analara, nənələrə, bibilərə şamil olunmur. Bu yenicə o incəlikləri örgənən xanımlara şamil edirəm. Çünki analarımız, nənələrimiz, bibilər, xalalar bunları çox gözəl bilirlər və hələ ki heç kəs onların hazırladıqlarından zəhərlənməyib. Onların hazırladıqlarından qida zəhərlənməsi olmuyub. Və hər zamanda onlar xüsusilə müəyyən nüanslar var ki, onlara diqqət edirlər. Məsələn, göyəmi turşuya qoymamışdan qabaq, onlar onu mütləq və mütləq soyuq suda saxlayırlar. Niyə saxlayırlar? Çünki soyuq suda qaldığı müddət ərzində onun içərisindəki hava, tumun havası, belə deyək, çərdəyin havası tam olaraq ondan kənarlaşır. Hansısa bir bağlamanı edərkən, məsələn, xiyar bağlamaları niyə görə çox vaxt atır? Çünki onu soğuq suda saxlamırlar. Niyə görə o belə yum-yumuşaq olur, hazırdır? Çünki onu soğuq suda saxlamırlar. O xiyar nə qədər soyuq suda qəşən qalsa, o müddət ərzində də qəşən necə lazımdır, möhkəmlənir və tutduğu bağlamada da öz effektini, öz keyfiyyətini qoruyub saxlayır. Yeməyin tərifini, dəsturunu bir daha təkrar edirəm. Deməli, toyuq filesini qovurdum. Yağda üzərinə soğan da əlavə etmişəm. Eyb yoxdur, nə olar, soğandır da, siz də əlavə edin soğanı. Soğanı da əlavə etdik, soğanla birlikdə qovurdum onu. Daha sonra pomidor əlavə etdim, pörtlənmiş pomidor. Pomidorun şirəsi çəkilənə qədər. Daha sonra burada göyərtlərdən, qarışıq göyərtlərdən istifadə etmişəm. Sonra badımcan közlənmiş, bir də biber közlənmiş. Ədviyyat qarışıqlarını da əlavə etdim. İstiot çoxluq təşkil etməlidir, adı üstündədir. Bu, acılı əzmədir. Acılı əzmədə də nə qədər çox acılı etsəz bunu, o qədər də gözəl olur, o qədər ləzzətli olur. Limon şirəsini əlavə edirəm. Limonun tumları çoxdur. Ona görə əlimlə bunu belə süzürəm. Limon sıxanlar var, müəyyən alətlər var ki, mən onu bir çox hallarda demişəm ki, çalışın ki, müəyyən alətlər var ki, onlardan istifadə etməyin, onları almayın. Yəni, artıq cib xərcidir onlar. Sarımsaq əzəndir, limon sıxandır. Bir limonu ki, özün əlinlə yumuşaldıb, onu daha sonra sıxa bilirsənsə. Və yaxud da onun bir üsulu da var ki, məsələn, sıxdıqdan sonra onu geri çevirirsən, əks tərəfinə çevirirsən və burada da onu artıq əlində əlcəklə, özün əlindən bax, belə sıxırsan. Ən gözəl üsullarından biri də bax, budur. Yəni, tam sıxılması üçün. Limonu da yeməkdə və yaxud da çayda istifadə etməmişdən qabaq, onun da erkək dişisi var, onlara diqqət etmək lazımdır. Erkəyi necə olur, dişisi necə olur? Erkəyi uzun limonlar olur və onun bəndəm hissəsi tam belə görünmə şəklində olur. Amma dişi limonlar, məhz bax belə limonlardır. Erkək limonları çayda istifadə edirlər, dişi limonları yeməkdə istifadə edirlər. Dişi limonun şirəsi çox olduğuna görə, ətri o qədər olmur, amma şirəsi çox olduğuna görə onu yeməkdə istifadə edirlər. Amma erkək limonun şirəsi çox olmur, ətri çox olur və onun turşuluğu da çox olduğuna görə çaya xüsusi bir dad verir. Deyir, belə bir misal var, deyir, azərbaycanlılar çox gözəl edir ki, çaya limon əlavə edib içirlər. Amma bir məsələni də səhv edirlər ki, sonra o limonu da yiyirlər. Bu, bir çoxlarına aiddir və qısa reklam arasından sonra yenə buradayıq.
Verilişimiz devam edir. Demeli reklam vaxtı. Güzel hanım, bir izleyicimiz Güzel hanım zəng edib. Haradasa deyim ki, bir 5 dəqiqə bizimlə söhbət edib. Və 5 dəqiqə ərzində bu özbək plavından başladıq və ta sütlü plova qədər gəldik. Mən də tam axıra qədər qulaq astım ki, görüm Güzel xanım axı nədən narazı olub, nəyi öyrətmək istəyir, nədən hansı səhv etmişik, sən demə. Güzel xanım sonda deyir ki bizə, ay oğul, mən bu plovu hazırlayıram, amma hər dəfə bu düyülər əzilir. Mən bu düyülərin əzilməməsi üçün nə etməliyəm? Yumru düyüdən söhbət gedir, sütlü plovda istifadə edir. Deyir, hər dəfə onu dəmləyirəm, hər dəfə əzilir. Hər dəfə də bir qazan plovu demək olar ki, israf etmiş oluram. Və həmin o izləyicimizin timsalında bütün o plovu əzən insanlar üçün deyirəm ki, yumru düyüdən plov bişirərkən, əvvəla yumru düyüdən plov olmur, aş olur. Yumru düyüdən aş bişirərkən, mütləqdir ki, onu suda bir müddət saxlayasınız. Suda saxlamamışdan qabaq da onu yaxşı-yaxşı yuyasınız. Ta o vaxta qədər onu yuyursunuz ki, onun suyu tam şəffaf olur, tam təmiz olur. Və su çanağına axan bulanlıq su yox, təmiz ağ su kimi axır. Və onu qəşən yuyandan sonra, onu ki, bir müddət suda saxlayırsan, suda saxlayandan sonra, bax belə, mənim ki, onu qurudursan, qurudandan sonra ondan plov pişirir, aş pişirirsən, amma onun dadı tamam başqa olur. Həm də ki, bayaqları biz danışdıq ümumilikdə plovlardan ki, plovlar necə hazırlanır, hansı texnologiyadan plovların hazırlanmasının, ümumiyyətlə, düyüdən yemək hazırlanmasının, plov deməzdim, düyüdən yemək hazırlanmasının müəyyən texnologiyaları var. Plov var, daşma var, çılov var, aş var. Bir də var. O çox nadir halda hazırlanan bir yemək növüdür. Çox nadir halda. Mənim hətta adı da yadımdan çıxıb indi. Deməli çılov nədir? Çılov hansısa məhsullarla. Məsələn, bax indi mən çılov hazırlayıram. Bu plov deyil. Ümumilikdə bir plov anlayışı var. Plov termini ilə biz hər birinə yanaşırıq, amma bu plov deyil. Bu çılovdur. Biz burada hamısını bir yerdə, bir qazan içərisində qarışdırırıq. Qarışdırandan sonra da onu qoyuruq dəmə. Aş suyu süzülmədən dəmə qoyulandır. Üzərinə su əlavə edirsən, o qəşən bişir. Bişəndən sonra öz dəmində hazır olur. Aşın yanında da onun xuruşları olur. Xurması olur, kişmiş qurağası olur. Daşma tamam başqadır. Daşmanı hazırlamaq üçün istifadə edirsən uzun düyüdən, yumru düyüdən, digər düyü növlərindən və o daşmanı tam olaraq öz dinabında o qədər onu bişirirsən ki, sözün əsr mənasında daşma vəziyyətinə gəlir. Elə bil ki, xəmir yoğurmuşsan, yeri gəlmişkən xəmir yoğurmuşsan dedim, səhər gələndə çörək üçün xəmir yoğurmuşam. Gündən xanım izləyirsə, o çörək xəmirini bir dəfə də yoğurmaq lazımdır, yoxsa daşacaq. Daşanda da o çox olur. O belə daşma formasına gəlir. Ona görə də ona daşma deyirlər. Qaldı ki, plova, hə, bax, plov bambaşqa aləmdir. Daşma da başqadır, çılov da, hər birinin özəlliyi var, aş da. Amma plov bizim tam olaraq ağız dadımıza uyğundur da. Yəni, plovun hazırlamağı da, plovun ətri də. Plov hazırlayanda onun düyüsünü qəşək suda islaqda saxlayırsan. Suda islaqda saxlayandan sonra qəşək onu duzlu suda islaqda saxlayırsan. Elə belə suda yox, duzlu suda islaqda saxlayırsan. Bir də ki, onun suyuna yaxşı olar ki, ya ayran əlavə eləyəsiniz, qatıq yox, ayran. Ya ayran əlavə eləyəsiniz, ya limon şirəsi əlavə eləyəsiniz. Ya onlar yoxdursa, sadə duz da əlavə eləyə bilərsiniz. Hər bir kilogram düyüyə islaqda qaldığı müddət ərzində 3 xorey qaşığı duz əlavə edirsən. Xorey duzu. Amma bişəndə, bişməyə qoyanda, onun suyuna hər 1 litr su üçün 1 xorey qaşığı duz əlavə edirsən. Yəni, plov üçün hazırlanan düyüdə bir balaca o qəşəm belə duzdu, məzəli onun bir dadı olmalıdır ki, o düyü tam olaraq yesin. Düyünü insana yedirdən nədir? Onun ətirli olması, yağı, istifadə olunan yağı, ən əsas yağı, bir də ki, o artımlı olaraq onun duzlu dadı. Duzlu dadı insanı həqiqətən də yedirdir. Qaldı, nələr soruşurlar? Aha, çörək. Hə, çörəyi. Deməli, mən
Ben demezdim. Biz ailelikçe son zamanlarda demiyorlar ki çörek almırıq. Son zamanlar dediğimde hardasa bir 3 ay yarım. Bak böyle bir müddət ərzində. Niyə görə? Çünki evdə körpə uşağı var və körpə uşağı da artıq çörək yeməyə başlayır və çörəyi xoşlayır. Onun üçün də məcbur məhz onu nəzərə alaraq və özümüzlə nəzərə alaraq başladım çörəyi evdə özüm bişirməyə. İnandırım sizi, nə qədər özüm nə qədər texnolog olmuş olsam belə də, nə qədər dəsturlara müraciət etmiş olsam belə, bir neçə dəsturdan sonra artıq bir reseptin, bir tarifin, bir dəsturu necə öyrənin istəyirsə onun üstündə durdum. Və bu nədir? Hər zaman bundan istifadə edirəm. Müəyyən un növlərindən istifadə edə bilərsiniz. Çovdar unu. Mən məsələn bax hər birindən bir paket alıram. 1 kiloqram, 1 kiloqram. Böyük marketlərdə olur. Onlardan alıram. Bir dəfə bundan bişirirəm, bir dəfə digərindən, bir dəfə çovdar unundan bişirirəm, bir dəfə kəpəkli unundan bişirirəm, bir dəfə buğda unu ilə bişirirəm, bir dəfə taxıl unu ilə bişirirəm. Yəni hər dəfə dəyişirəm. Elə vaxt olur bir də görsən hərəsindən qarışdırıram. Yəni 4 növ un deyil, 200 qram undan, 200 qram undan, 200 qram undan, 200 qram undan bunları qarışdırıram və istifadə edirəm. Ümumilikdə bunun hazırlanması necədir? Mən tam olaraq bir standart dəsturu deyirəm. Çünki bu dəsturun üzərində mən çox işləmişəm. Hal-hazırda bazarda satılan unların çoxsunun da nəmli faizi yüksək olduğuna görə çörəkdəki effekti əldə etmək biraz çətin olurdu. Məhz bunu nəzər alaraq mən bu qaydanı verirəm sizə və heç əllə də yoğurmuram. Düz deyək, bax, gəlin indi deyir, əyri oturaq, düz danışaq. Çox zaman deyirik ki, əllə eləyəndə daha yaxşıdır, əllə onu duyursan, əllə onu hiss edirsən. Əllə mütləq deyil, amma dostlar, incimin, gəlin indi təmiz danışaq da. Bu dırnaqların üstündə, indi xanımlar tez-tez müəyyən prosedurlar var ki, onu edirlər, onlar təmizləyirlər. Amma bəylər heç bir prosedurdan keçmədiyinə görə, heç bir əldəki o prosedurları etmədiyinə görə, istər-istəməz dırnağın üstündə qabı olur. O xəmiri yoğuranda, o yeməyi hazırlayanda, o istər-istəməz ona qarışır, qismən də olsa qarışır. Yəni, bu da həm ki, genik cəhətdən bəyənilmir, həm də insan özündə də bir ürəyində axı bir şübhə ilə yanaşır ona. Ona görə də ən yaxşısı mikserdir, əlcəkdən də istifadəni məsləhət görmürəm. Mikser və müəyyən alətlər var ki, onlardan istifadə edərək. Hansı mikserdən, indi onu da deyəcəm, hansı alətdən istifadə edərək. Bir zəngimiz var, zəngimizi alaq sonra. Alo? Alo. Dəyənə xanım, salam eləkim. Salam, ağa kərim, necəsiniz? Təşəkkürlər, siz necəsiniz? Çox sağ olun, ağa kərim. Biz ora gələ bilmirik zadə, həmişə gəlirdik ora. Hər zaman gəlirdiniz, evi yoxdur, yenə də gələcəksiniz. Əsas odur ki, sağlam olaq, salamat olaq. Bu pandemiya dövründən sonra yenə də inşallah gələrsiniz. Allah qoysa, ay ağa kərim, kefin halın necədir? Necə? Deyirəm, kefin halın necədir? Valla, hər zamanki kimi əla. Mənim bir xüsusiyyətim var, hər zaman da onu hər kəsə deyirəm. Bunu öz müəllimim Tahir Əmirəsanovdan öyrənmişəm. Çörək olanda yeri şükür edirik. Olmayanda da deyirik ki, pəhrizdəyəm. Yəni, hər zaman şükürlü olmaq lazımdır. Bəli, bəli. Mən onu soruşmaq istəyirdim. O zirinç var, Zirinç, aha. Zirinci plova vurmaq nə dərəcədə düzgündür. Çox qəşəng dad deyilir. Bilmirəm indi onu vurmaq olur ya, yox. Əlbəttə, əlbəttə. Lap əli olar. Çox sağ olun, Rəna xanım. Var olun. Var olun siz və sizin timsalınızda bütün böyüklərimiz. Hər birinizin əllərindən öpürəm. Allah heç bir evi böyüksüz etməsin. Və çox gözəl fikir söylədiniz. Zirinclə plov doğrudan da əla olur. Fərqi yoxdur ya, qaralar başqa-başqa ola bilər. Səbzi plov ola bilər, fincan olar. Nə bilim, turşu qorma olar. Turşu qorma mənim üçün tamam başqadır. Turşu qorma ola bilər. Yəni, fərqli-fərqli plovlardan istifadə edə bilərsiniz. Xuruşları başqa ola bilər, qaraları başqa ola bilər. Amma düyünün özünü dəmləyəndə ona sarkök vurursunuz, zəfran vurursunuz, bu öz yerində. Amma zirinclə əlavə edəndə Rəna xanımın sözünə qüvvət doğrudan qəşəng olur. Hərdən bir o düyünü ki yiyəndə o ağzına belə xırda bir turşuməzə bir dad gəlir. O başqa bir zövq verir insana. O başqa bir ləzzət gətirir insana. Hə, keçik çörəyə. Çörəyə gözləyirlər. Bulqurla yumru düyünü də əlavə eləyirəm bura. Deməli, burada nələr oldu? Soğanı qovurdum. Qovrulmuş soğanın üzərinə pomidor əlavə elədim, biberi əlavə elədim, toyuq filesi əlavə etdim. Bunları qovurdum. Hə, dostlar, bir də onu da deyim mən.
Hər zaman biz bunu deyirik. Teknoloji cəhətdən də hər zaman buna yanaşırıq. Birdən kimsə deyər ki, Ağa Kərim usta hər zaman deyirdi, indi amma özü o səhv elədi. Mən indi ona bir açıqlama gətirim. En doğrama taxtasının üstündə tərəvəz və ət məhsullarını bir yerdə doğramaq olmaz. Eyni bıçaqla da doğramaq olmaz. Bu, böyük müəssisələr üçündür. Evdə bunu istifadə edə bilərsiniz və hələ ki, heç kəs də ondan bir fəsad görməyib. Yəni, bunun heç bir qoxusu da evdə elədiyimiz zaman yoxdur. Yəni, böyük müəssisələrdə istifadə edirik. Bir neçə doğrama taxtasından, bir neçə doğrama taxtasını, nə bilim, toyuq üçün, balıq üçün, tərəvəz üçün, pendir üçün, bişmiş ətlər üçün bunları hər birini ayrı-ayrı edə bilirdik. Amma evlərdə hər kəsin mətbəxi də 100 kvadratlıq deyil. Müəyyən mətbəxlər var ki, 5 kvadrat, 10 kvadrat və həmin o mətbəxlərdə də bu real deyil. Buna yanaşma da real deyil ki, hər kəs mətbəxində dursun, bir xeylaq taxtanı saxlasın ki, yox, bu tərəvəz üçündür, bu meyvə üçündür. Yəni, bu yanaşma da doğru deyil. Üzərinə su əlavə etdim, onu hələ duz əlavə etməmişəm. Bir balaca qaynamağa başlasın, sonra duzun ədviyyatını əlavə edəcəm. Ona görə də heç bir qoxusu yoxdur. Ona görə narahat olmayasınız deyə deyirəm. Çörək deyərəm. Yaxşı. İndi yenə deyəcəm, bir dənə dostlarımızdan məlumatı çatdırım. Əlimdə iki balaca alət var. Bunlar nədir, nə üçündür? Bu arada da açıqlamanı edəcəm. Diqqətiniz bizdə olsun. Və təşəkkürlər Kontaktoma. Verilişimizin xüsusi sponsoru Kontaktomdur. Yeni il hədiyələr gətirir. Hədiyələr isə sevindirir. Elə Kontaktom kimi. Yeni ilə xüsusi olaraq bu dəfə Kontakt Azdan seçilmiş məhsulları endirimlə əldə edə bilərsiniz. 14 dekabrdan 18 yanvara dək Kontakt Azda istənilən növ məhsulu onlayn sifariş edib endirimlə ala bilərsiniz. Və bir neçə məhsullar var ki, o məhsullarla ətraflı məlumatı əldə etmək üçün Ulduz 6060 qısa nömrəsinə zəng edib və yaxud da Kontakt Az saytına daxil ola bilərsiniz. Təşəkkürlər Kontaktoma. Pandemiya dövründə 3 əsas məsələ var. Maska, məsafə və desil. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları məhv edir. Tərkibi yüksək keyfiyyətli 72% etil spirtindən və antiseptik dezinfektant maddələrdən ibarətdir. Bundan əlavə maddənin tərkibində parfüm və glisirin də var. Glisirin əllərin qurumasının qarşısını alır, yumuşaq saxlayır, parfüm isə spirtin kəskin iyini azaldır. Desil antibakterial əl dezinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz. Onurğa, oynaq və reumatizm problemlərində dəri bariyeri səbəbindən yüksək nəticə almaq mürəkkəbdir. Artex gelin zəngin tərkibinə inqilabi kəşf sayılan kosmperin formulu daxil edilməklə dəridən tam keçməsinə nail olunmuş və təsir effekti dəfələrlə artmışdır. Artex gel kompleks təsir edərək qığırdağın toxumasının dağılmasının qarşısını alır və bərpasına kömək edir. Artex geli bütün apteklərdən əldə edə bilərsiniz. Təşəkkürlər Artex-ə. Saçların tökülməsi və yağlanması bugün ən aktual problemlərdən biridir. Əksər hallarda bu problemi törədən baş dərisində piy vəzlərinin iltihabıdır. Məhz bu iltihabı aradan qaldırmaq üçün bionaftdan sabun və şampunları yaradılmışdır. Tərkibindəki naftalan yağı və müalicəvi ekstraktlar ilk istifadədə yağlanmanı dayandırır. Baş dərisində iltihabı səvkiləri götürür, saçları kökündən uclarına dək möhkəmləndirir və tökülməsinin qarşısını alır. Bionaftdan apteklərdən soruşun. Üzdə olan səhvki və sanaqlar estetik psixoloji gərginlik yaradır. Sanaqları sıxmaq onların yayılmasına, çapıqların əmələ gəlməsinə səbəb olur. Bu problemin həlli üçün onu birində olan temzogel xüsusi olaraq yaradılmışdır. İnqilabi kəşf sayılan kosmperin aktiv komponentlərin daha dərinə nüfuz edərək sanaqların yaranma səbəbinə kompleks təsirini təmin edir. Tərkibindəki ilbiz yağı isə dəridə olan ləkə və çapıqları aradan qaldırır. Temzogel bütün apteklərdə satışda var. Təşəkkürlər dostlarımıza. Və başlayırıq yeməyimizə, çörəyə keçək də. Bir sözdən hər zaman digərinə keçirəm və hər zaman da... Burada da çörək dedim, yadıma düşdü ki, çörək qoymuşam qurmağa, çünki birinci yeməyimi servis edəcəm. Çörək hazırlayarkən nələrə diqqət etməliyik, bunları dedim. İndi ətraflı olaraq yenə də bundan danışacağım, yenə də bunlardan məlumatı sizə çatdıracağım. Deməli, götürürsünüz 500 millilitr. İsti yox, istidən biraz aşağı 60 dərəcə olan suyu, ilıq suyu. Həmin o ilıq suya əlavə eləyirsiniz 15 qram yaş maya. Ya 15 qram yaş maya, ya da 2 çay qaşığı quru mayanı bir ilıq suda həll eləyirsiniz, bir az şəkər tozu ilə, onu qoyursunuz qabarmağa. Yo, yaş mayadan istifadə etsəz daha yaxşı olar. 15 qram yaş maya istifadə eləyirsiniz. 500 ml suya, 15 qram yaş maya.
30 gram. Mən sizə tam miqdarıyla, tam gramıyla deyirəm ki, indi xörək qaşığıyla desəm, birinin xörək qaşığı böyük olar, birinin çay qaşığı böyük olar, birinin... Yəni bu ölçülə fərqli olur. Amma tam gramıyla deyirəm ki, hazırladığınızda elə ilk hazırlamadan qəşəng alınsın. 30 gram şəkər tozu, 30 gram duz, xörək duzu əlavə edirsiniz. Sonra 800 gram buğda unu və yaxud da digər növ unlardan istifadə edə bilərsiniz. 800 gram da un. Bunları əlavə elədiniz bir qabın içərisinə. Heç əlinizi bulamağa ehtiyac yoxdur. Və götürürsünüz, hər bir evdə mikserin müəyyən başlıqları var ki, o başlıqları ya uşaqlara verirlər ki, uşaqlar oynasınlar, ya atırlar rəfin bir küncünə ki, bu bizə lazım deyil, bu nə üçün istifadə olunur, bu nəyə lazımdır? Xeyr, onlar məhz xəmirin yoğrulması üçündür. Bax, belə başlıqlar var, İslam göstərir. Bax, belə başlıqlar var. Bu başlıqlar məhz xəmirin yoğrulması üçündür. Bu başlığına qəşən xəmiri yoğurursunuz. Nə əliniz batır, nə o xəmiri yoğuranda bir əli yapışma. Çünki o xəmir elə olur ki, çox yumuşaq olur və yapışan xəmir olur. Ona görə də əlavə, Kərim usta birdən ona az deyib, qoy biraz da ona əlavə eləyim, eləməyin. 800 qram un demişəm, 800 qram da un qatın. 850 qram da lazım deyil. 800 qram un əlavə eləyin və o qəşən belə yapışan xəmir olacaq, narahat olmayın ona görə. Qoyun bir 3 saat, 4 saat, 5 saat da qalsa qoxusu yoxdur. 5 saatı keçməsin, çünki artıq o qıcqıracaq. 5 saat da qəşən qalsın, 3 saat qalsa laf əla. 3 saatdan sonra onu götürürsünüz, bir dənə xörək qaşığı ilə. Xörək qaşığını amma isti suya ya ilıq suya batırırsınız ki, yapışmasın da xəmirə. Tez-tez onu suya batırırsınız və bunu hər tərəfdə qəşən qarışdırırsınız. Qarışdırandan sonra hansı qabda ki onu bişirəcəksiniz, o qaba həmin o çörəyin, həmin o xəmiri yayırsınız. Xəmirin altına pergament kağızı qoysanız, laf əla olar. Qaba yapışmasın deyə, onsa yapışmayacaq, o soyandan sonra özü atır, yəni özü qalxır. Və qəşəng onu üzərini yayırsınız, yenə də qaşığı suya batırırsınız suyla və yaxud da əlinizlə suya, artıq orada qoxusu yoxdur, əlinizlə suya batırın, əlinizlə bir qəşəng xəmri yayın küvetin üzərinə, göndərin sobaya, 180 dərəcə otaq, əgər sobanız altı üstü spiralı olan sobalardandırsa, masa üstü sobalardandırsa, 180 dərəcədə onu bişirin. Yox, əgər belə peşəkar sobalardandırsa, onda 200 dərəcə, 220 dərəcəyə qoyun. Üstü qızardısa, üstü qəşən xına rəngi aldısa, deməli, içi də bişir. Altı üstü qoyun, amma bişsin. Bişir və ondan sonra tez daha kesib yemeyin. Üstü də quru olsa qorxmayın. Çünki o soyandan sonra yumuşalacaq, qəşən pambıq kimi olacaq. Ona görə də narahat olmayın. Və budur, sizin çörəyiniz hazırdır. Eviniz ruzulu, bərəkətli olsun. Zəngimiz var. Alo? Alo? Alo, salam Ağakən bəy. Əleyküm salam. Xəyal bəy. Bəli. Ha, bugün maşallah, maşallah bəylər çoxlu təşkil edir zənglərdə. Buyurun, Xəyal bəy. Mən bu dağın əməyinə şey qatmaq, necə deyim, dikilmiş düyü unu var. Yəni, onun nə qədər ziyanı, nə qədər faydasını bilmək istərdim. Bir də sualınızı təkrar edin, zəhmət olmasın. Adi, necə başa salam sizə, aydın. Bir deyin, deyin, mən... Düyünün çəkilmişi, yəni uşağın, körpə uşağın yeməyinə, verməyinə görə ziyanı, faydası var, onların bilmək istərdim. Düyü ununun? Bəli, bəli. Aha, təşəkkürlər zənginiz üçün. Çox sağ olun, minnətdaram. Mən bu yeməkdən danışam. Bax, suyunu yetəri qədər əlavə etdim. Bu belə paqqıldayır. Paqqıldayanda ona duz, istiot əlavə eləyirik. Duzunu istiotuna əlavə eləyim. Yüngül varı qarışdırıram və birazdan bu qəşəng belə dəndən olacaq. İndi belə əzilmiş şorba kimi görsənir. Amma o ki, suyu çəkilib dəmə düşəcək. Onda bu çılovun ləzzəti də başqa olacaq, görüntüsü də başqa olacaq, dadı, ətri tamamilə dəyişmiş olacaq. İndi gəlirəm Xəyal bəyin sualına. Düyü unu. Düyü unu çox gözəl məhsuldur. Əgər gözəl məhsul olmasaydı, biz onu körpələrimizə ilk qida əlavələrində istifadə etməzdik. Çünki onlar ana südündən sonra, onlar xüsusi hazırlamış süni qidalardan sonra, uşaq qidalarından sonra artıq əlavə qidalara keçirlər ki, əlavə qidalarda biz onlara nələr veririk? Məsələn, pörtlənmiş bəzi tərəvəzlərdən hazırlanmış işgənələr, qatı işgənələr, bulyonlar. Sonra biz onlara veririk sıyıqlar. Əvvəllər nənələr babalar hazırlayardı. Onu babalar yox, nənələr analar hazırlayardı. Deməli, onu qovururdular. Belə qəşən qızıl rəng alırdı.
Qızıl rəng alandan sonra onu su tökürdülər, onu belə sıyıq kimi hazırlayırdılar. Və o da uşaqlar üçün gözəldir. Sonra düyü unundan sıyıqlar hazırlayırdılar. Düyü unu gözəldir. Amma hazır paketlərdə düyü unları var, satışda olan. Çalışın onlardan almayın. Uşaqlar üçün olanda, yəni çalışın bunlardan uzaq qalın. Ümumiyyətlə, elə qidalar var ki, məsələn, xəmir yeməkləri. İndi vaxtı gəlir, zamanı gəlir, hava soyuyur. Hava soyuyanda heç bir italyanlı demir ki, qəşən bir pasta havası var, qəşən bir makaron havası var. Heç bir ukraynalı demir ki, qəşən filmeyni havası var, qəşən varenki havası var. Amma biz azərbaycanlılar deyirik ki, qəşən bir xəngəl havası var. Xəngəl havası gəlir, gürcə havası gəlir, düşbərə havası gəlir. O düşbərənin yanında bir qutab havası gəlir. Yəni bu, hava ilə yeməyi uyğunlaşdıran, ləzzətini uyğunlaşdıran, onu duyan, rəqslə havanı uyğunlaşdıran, yəni ətraf mühitə görə, abu havasına görə yemək zövqünü uyğunlaşdıran və yeməyi duyan bizik. Və xəngəl gəlir birazdan, xəngəl havası ilə. İndi də hazırlayanlar var, xəngəlin mövsümü gəlir, geri gəlmişkən. Və xəngəli çalışın, çox yeməyəsiniz. Xəngəl, mən özüm deyim, bir də görürsən, oturanda bir dənə bulud yiyirəm. Bulud dediyimdə köhnə buludlarından söhbət gedir. Üstünün qiyməsi ilə, soğançası ilə, qəşən sarımsağlı qatığı ilə. Amma çox yemək düzgün deyil. Çünki o xəmir mədədə şişməyə başlayır. Və bir müddət sonra biz yatmaq istəyirik, yuxa əmələ gəlir. Niyə? Onun da bir açıqlaması var. Mən onu bir dəfə Alman alimlərinin açıqlamasından oxumuşdum. Ki, niyə insan çox yemək yedikdən sonra yatmaq istəyir, yuxusu gəlir. Sən demə, mədədə yemək çox olduğuna görə, mədədə qida çox olduğuna görə, mədə fəaliyyətini yavaş-yavaş zəiflədir və mədə divarı ətrafında qan yığılmağa başlayır. Həmin qan yığılmadan sonra müəyyən indi o efirə uyğun, mən bilmirəm, bəlkə də uyğundur, amma efirə uyğun bilmədiyim bir maddə əmələ gəlir ki, o maddə qana sovrulur, qana sovrulduqdan sonra o beyindən keçdiyi vaxtda, zamanda istər-istəməz insana yuxu gətirir və insan yatmaq istəyir. Ona görə də çalışın çox yeməyin, çalışın hər zaman qidanıza diqqət eləyin, çalışın məhz o iki yumruğunuzun tutduğu qədər yeməyi yiyin. Yəni, iki yumruğunuzun birləşdiyi qədər. O boyda bizim mədəmiz var. Bundan yuxarı mədəni artıq böyütmüş oluruq. Necə ki, mən də böyütmüşəm. Çünki qida bir zövqdür. Əgər nəyisə xoşlamırsınızsa, brokoli çox faydalıdır. Əgər uşaq onu yemək istəmirsə, onu xoşlamırsa, onu məcbur onu yedirtməyin. Çünki ona ziyan verəcək. Onda bir yeməyə qarşı aqresiya yaradacaq, yeməyə qarşı bir irgənmə hissi yaradacaq. Ona görə də nəyi xoşlayırsınızsa, nə sizə zövq verirsə, onları yiyin. Və saat çalışın 5-dən sonra, 6-dan sonra, ən uzaq 7-dən sonra çalışın ağır yeməklərə üstünlük verməyin, ağır yeməkləri yeməyin. Yeməyimiz hazır olmadadır, qoq alsın, dəm alsın. Dəm aldıqdan sonra qəşə onu servis edəcəm. Elə burada yeriniz məlum deyərək biz də nuş edəcəyik bundan. Siz də hazırlayın, çox sadə ingredientlərdir. Soğanı qovurdum yağda, üzərinə toğ filesi əlavə elədim, biber əlavə elədim, pomidor əlavə elədim. Bunlar qəşən qovurulandan sonra bulqur yarması, ya buğda yarması ilə, bulqur yəni, buğda yarması ilə yumru düyünü qarışdırdım, yudum, qurutdum, ondan sonra əlavə elədim bura. Üzərinə də su əlavə elədi, su belə şorba formasına gəlinə qədər əlavə eləyirik, çünki onsuz da onu çəkəcək öz canına, qəşən dəmlənəcək. Və əlavə etdikdən sonra üzərinə duzun istiotunu da qaynamağa başlayanı, duzun istiotunu da əlavə edirik. Qoyuruq bunu qəşək, dəm alsın, dəm alaraq da bişəcək. Birazdan da ləzzətli bir yeməyimiz olacaq. Burada əzməmiz də oldu ki, közlənmiş badımcanla biberi qarışdırdıq. Onu pomidor sosu ilə qəşən qatdıq. Xırda doğranmış göyərtilər, duz, istiot, ədviyyatlar, zeytun yağı, sarımsaq və ürəyiniz istəyən başqa hansısa bir acı məhsul varsa, acı biber də ola bilər, qırmızı biber də ola bilər. Ondan da qata bilərsiniz. Hazırlayın, qəşən-qəşən özünüz üçün qızarmış çörə üzərinə qoyun, onu servis edin, nuş eləyin. Hər zaman yaxşı yiyin, az yiyin, amma yaxşı yiyin. Hər zaman öz qidanıza diqqət edin, özünüzdən müğayyət olun. Yepyeni həftədə görüşmək ümidiylə, hələlik! Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz, oradakı maraqlı anları qaçırmışsınız, o zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.